Qurandan istifadə Qurani Kərimdə zahiri gözlə görünməyən varlıq olan cin barədə hər cür xürafat və cəfəngiyatdan uzaq olan mətləblər vardır. Amma heç kəsə gizli deyil ki, avam və cahil insanlar bu məxluq barədə ağla və məntiqə sığmayan çoxlu xürafatlar uydurublar. Nəticədə bu məxluq barədə elə bir cəfəngiyatla dolu və məntiqsiz təsəvvür yaranıb ki, cin kəlməsi ortaya gələndə onunla yanaşı, necə deyərlər, çoxlu xürafat dolu iddialar meydana gəlir. O cümlədən bəzi insanlar onları qəribə, vahiməli, quyruqlu, zəhərli, əziyyət verən, kinli, bədrəftar şəkillərdə vəsf edirlər. Məsələn, deyirlər ki, güya onlar evin bir yerinə bir qazan qaynar su tökməklə od vurub yandırırlar və sair bu kimi möhümatlar. Cinin varlığı mövzusu bu kimi xürafatlar ilə bəzədilsə də, mətləbin əsli tamamilə qəbul ediləndir. Belə ki, canlı varlıqların yalnız bizim müşahidə etdiklərimizlə məhdud olmasına dair əlimizdə heç bir dəlil yoxdur. Əksinə, alimlər və təbiət elmləri üzrə mütəxəssislər bildirir ki, insanın öz hissiyat üzvləri ilə dərk edə biləcəyi canlıların miqdarı, onun hissiyat üzvləri ilə dərk edə bilmədiyi varlıqların müqabilində çox-çox azdır. Cin Allah Taala'nın məxluqatının sadəcə bir növüdür. O bizim hissiyat üzvlərimizdən gizlidir və bizim kimi şura və iradəyə malikdir. Quran-Kərimdə bu varlığın adı çox çəkilir və Süleyman Peyğəmbərin əleyhissalam dastanında onun əcib-qərib işləri və fövqəladə sürətlə hərəkətindən danışılır. Cin bizim kimi mükəlləf şəriət hökmlərinə əməl etməli olan varlıqdır və bizim kimi həyata, ölümə və qiyamət günü həşrə məhkumdur. Cinlər bir çox Quran ayələrindən istifadə edirlər. Əl-Mizan təfsirinin tərcüməsi 12-ci cild və 224-cü səhifə Qurani Kərimdə buyurulur. Həqiqət yolunda bir addımda birlikdə atmaq üçün, elm və dinin işığında görüşmək üçün Elm və Din kanalına dəvətlisiniz. Kanala abunə olaraq bu xeyirli işdə bizə dayaq ola bilərsiniz. Abunə olun ki, yeni videolardan ilk siz xəbərdar olasınız.